Hər vaxtınız xeyir olsun dostlar. Kanal 12 efirində canlı yayımlarımız davam edir. Bugün bizim növbəti qonağımız Turan Partiyasının başqanı Cahandar Bayğudur. Cahandar bəy, xoş gördük sizi. Təşəkkür edirəm bəy. Sizə də başarılı yayınlar diləyirəm. Bütün bizi izləyən soydaşlarımıza salam deyirəm. Regionda son vaxtlar Cənubi Qafqazda yəqin etiraz dalğasını siz də diqqətlə saxlayırsınız. Gürcüstan, Ermənistan, belə deyək, tam olaraq qarışıb. İstərdik ilk olaraq sizin fikrinizi öyrənək. Ümumiyyətlə, bu etiraz dalğasının Azərbaycana təsir eləmə imkanı nə qədərdir və bu jurnalistlərin həbs olunması hadisəsi bunun qarşısını almaq üçün atılmış bir addım idi mi? Əslində, Güney Qafqazda olan dəyişkənliklər və hərəkətlənmələr daha çox Azərbaycanın apardığı siyasətlə bağlıdır. Dünya güclərinin geopolitik savaşında Azərbaycanın bir direniş nümayiş elətdirməsi dəngələrin yenidən qurulmasına gətirib çıxarır ki, bu da yeni bir siyasi mənzərə yaradır. Dünənə qədər bölgədə İrəvan üzərindən Azərbaycana böyük bir baskılar var idi. Bugün Azərbaycan İrəvan üzərində qalib gəlməsindən sonra İrəvan üzərindən qurulmuş oyunlar yenidən dəyərləndirilir və Azərbaycanın dövlət və milli iradəsindən hesablaşmalı olurlar. Digər tərəfdən də daha çox Ermənistan adlı haydut dövlətə dəstək vermək üçün Tehran Fars faşizmini qullanmağa çalışırdılar və çalışdılar da 30 il Azərbaycana qarşı vuruşdurdular. Savaş dönəmi Azərbaycana qarşı dirəndilər, Azərbaycana qarşı savaşdılar. Savaşı biz qələbə ilə başa çatdırdığımız mərhələdə həb Ermənistan haydut dövlətinin yanında yer alıb, Azərbaycana qarşı diş göstərməyə çalışdılar və təbii ki, dişsiz Tehran faşizmi dişi heç yerdə özünü göstərmədi. Geopolitik sınırların dəyişməsinə izin verməyərik deyə Fars faşizmin bugünkü lideri liderlərinin biri İbrahim Rəisi elə bugün Azərbaycan Cumhurbaşqanı Sayın Əliyevlə bu da Araz çayının tam ortasında Azərbaycanı birləşdirən bir çayın ortasında görüş keçirir və Azərbaycan iradəsini sərgiləyir. Azərbaycanı tanımaq istəməyən Tehran Fars faşizmi bugün Azərbaycan iradəsinin yanındadır. Və təbii ki, Azərbaycanın güclənən iradəsi həm Gürcüstanda, həm də Ermənistan adlı haydut dövlətdə siyasi dəngələri dəyişməyə məcbur edir. Barışığa gələn Ermənistan təbii ki, Böyük Ermənistan xülyasına rəsmən imtina etmək, Azərbaycan və Türkiyənin sınırlarını tanımaq və Türkiyəyə qarşı ərazi iddialarından imtina etmək, və eyni zamanda erməni soyqırımı adlı bir cəfəngiyyatdan da imtina etmək üzərinə düşdüyünə görə bugün yönətim İrəvanda daha çox bu siyasət üzərində yürüyür və toplum içərisində bu siyasəti doğru və düzgün dəyərləndirməyən qüvvələrlə üz-üzə gəlir. Və nəhayətdə də təbii ki, bugünkü gerçək siyasi iradə İrəvanda da öz gücünü göstərir və Azərbaycanın tutduğu bu mövqe Türkiyə ilə birlikdə İrəvanı da ram etdirir və təbii ki, Gürcüstanda da uzun sürə Fransa, Almaniya və Avropa dövlətləri üzərindən qurulmuş bir sivil toplum hərəkətlənmələri güclüdür hər zaman. Bugün onlarla bağlı bir sıra kısıtlama tədbirləri yasalarla gerçəkləşdiyi zaman onlara orada olan qarşı durmanı da təbii. Biz hesab edirik ki, Güney Qafqazın bugünkü siyasi yapılanması daha çox Azərbaycan üzərindən gerçəkləşən bir siyasi yapılanmadır. Gürcüstan və Ermənistan Azərbaycanın bölgədə olan bugünkü və gələcək gücünü qəbul edib, onunla bu Azərbaycan yanında yer almağa artıq özlərinin siyasi dizaynlarını gerçəkləşdirməlidirlər. Bu istiqamətdə əslində iş gedir və belə bir durumda da təbii ki, Azərbaycan da bir sıra güzəşlər paketindən çıxış edir və xərtəmizin
2018-ci il sınırları içərisində deyil. Görürsünüz ki, Almatı anlaşmasına görə 74-cü il Sovetlər Birliyinin hərbi xəritəsində olan bir sınır bugün üzərindən demarkasiya gerçəkləşdirilir. Biz də bunu düşünürük ki, Azərbaycan hər halda burada güzəşt limitindən istifadə edir. Amma fərqli siyasət, fərqli pozisiyalar yarada bilər. O da ilərdəki zamanla bağlı. Cənab Prezidentin rəisi ilə görüşünə toxundunuz. Biz ümumiyyətlə həmişə görürük ki, İran-Azərbaycan münasibətlərində gərginliklər artır, azalır. Uzun müddətdir ki, biz bunu hiss eləyirik. Siz ümumiyyətlə bu məsələdə məlumatlı adam kimi mən sizi tanıyıram. İranın, belə deyək, Fazil Mustafa'ya qarşı olmuş suiqəz, eyni zamanda digər hazırlanmış terror aktları ilə bağlı bizim hüquq-mühafizə orqanlarının qarşısını aldı. Ümumiyyətlə, amma sosial şəbəkədə bəzən belə məlumatlar yayılırdı ki, heç Fazil Mustafa'ya güllə atəş açılmayıb. Ümumiyyətlə, sizin bu məsələlərdə məlumatınız nə qədərdir? Əslində, nə baş verirdi İran-Azərbaycan münasibətlərində ki, problemlər bura qədər gəlib çıxdı? Bu, bilir, siz söylədiyim kimi, Tehran Fars faşizmi, Mullah obrazı, Güney Qafqazda, Qafqazda deyil, bütövlüklə Orta Doğuda və Ön Asiyada üzərinə götürdüyü bir öhdəlik var. Onu bu gücü formalaşdıran və bunları hakimiyyətə gətirən böyük güclər qarşısında bunların ana siyasəti bölgədə Avropa kuklalarının tam mənada dəstək vermək. Azərbaycanın da təbii ki, Sovetlər Birliyində, biz Sovetlər Birliyinin içərisində olsaq da Türkiyə qarşı yapılanmada, Türkiyə qarşı bütün hərəkətlənmədə yer almağı onun üzərində olub. Terrorçu gücləri bilirsiniz ki, Türkiyə qarşı PKK və digər bütün terrorçu güclər ilk öncə Türkiyədə eğitim alıblar, təşkilatlanıblar, həb Türkiyə qarşı savaşıblar və eyni zamanda 67-ci ildən bu yana və bunların da 79-cu ildən hakimiyyətə gələndən sonra ana niyyətləri İsrailin Filistin üzərində tam hakimiyyətinin bərqərar olmasına və yeni İsrail dövlətinin qurulmasına hesablaşan bir siyasətin içərisində yer alıblar və o siyasəti bu günə kimi yürüdüblər. Azərbaycan da bağımsızlığın qazanda da bilirsiniz ki, Tehran Fars faşizmi bütün mənalarda Azərbaycana qarşı olub, Azərbaycanın bağımsızlığını tanımaq istəməyib, dirənib. Azərbaycanda teokratik Ruhullah Xomeyni düşüncələrini təbliğatı əsasında İran Fars faşizmin bir məktəbçilik, farsçılıq düşüncəsinin hakim olmasına və burada İran Fars faşist Molla məfkürəsinin inqilabi dəyişənliklərinə nail olmağa çalışıb. Bununla bağlı Ermənistanın yanında yer alıb, Azərbaycan torpaqlarının işğal olmasında iştirak edib. Azərbaycanda dövlət çevrilişlərində, Azərbaycanın dövlət kimi olmaması uğrunda mücadilədə həb başqa güclərin, düşmən güclərin yanında yer alıb. Azərbaycana qarşı savaşıb. Azərbaycanda siyasi hakimiyyət uğrunda mübarizədə bir çox qüvvələrə dəstək verib, parlamentə adamlar seçdirmək, ayrı-ayrı adamların əlindən vəzifələrə adamlar gətirmək, dini sektanı tamamilə ələ keçirmək. Buna, üzr istəyirəm, Candar bəy, bəs buna niyə nəzarət mexanizmi olmayıb ki, sizin sadaladığınız bu qədər əməliyyatlar həyata keçirilir? Azərbaycan bağımsızlığın qazananda dövlət mexanizmləri oturuşmadığına görə, Azərbaycanda dövlətçilik məfkürəsi olmadığına görə Azərbaycan bir yandan dövlət qurmaq, bir digər tərəfdən dünya dövlətlərlə işbirliyinə girmək, bağımsızlığını uğrunda mücadilədə ayrı-ayrı zamanlarda reformlar etmək və eyni zamanda da siyasi yetkinliyi olmayan siyasi qüvvələrin də zaman-zaman ayrı-ayrı güc mərkəzləri tərəfindən ələ keçirilib, Azərbaycan dövlətinə qarşı qoyulması təbii ki, Azərbaycanı hər zaman gücsüz bir duruma gətirib ki, dış güclər, Tehran Fars faşizmi kimi güclər Azərbaycanda söz sahibi olub. Eyni zamanda Moskva itirilməmiş gücünü daha da gücləndirə bilib bu dönəmdə.
Və bütün bunların hamısı təbii ki, bizim dövlət ənənələrimizin zaman-zaman qırılmasından və dövlətimizin oturuşmamasından qaynaqlanan məsələlərdir. Bunun çox böyük izahları, müzakirəyə ehtiyacı olan tərəfləri var. Digər tərəfdən də Tehran Fars faşizmi siz özünüz də bilirsiniz, qısa tariximiz, 30 illik tariximizdə Azərbaycana qarşı harada nə varsa orada yer alır. Bəzən eyni zamanda Azərbaycana qarşı bir Hüseyniyyun terror təşkilatı qurub, Kərimə dövləti qurmaqla bağlı kölgə kabineti bugün Tehran Fars faşizminin içində fəaliyyət göstərir. 40-ın üstündə müəyyən siyasi özünü adlandıran Azərbaycana qəz siyasətin içərisində aktiv, fəal insanlar var ki, Tehran Fars faşizminin Kərimə dövlətini yaradanlar kimi hələ də Tehrandadırlar. Azərbaycana qarşı terror siyasəti, Azərbaycan ziyalılarını susturma, Azərbaycan siyasi mühitində qorxu, xof yaratma Tehran Fars faşizminin hər zaman siyasətinin ana tərkibi olub. Rafiq Tağı kimi bizim aydınlarımızın öldürülməsinin bugünə qədər də izləri Tehran Fars faşizminə getdiyi hələ də bir gerçəkdir. Bununla yanaşı son dövrlərdə bilirsiniz ki, Azərbaycan Qarabağda qələbə çalandan sonra, savaşı tam mənada Azərbaycan xeyrini həll edəndən sonra Fars faşizmi yeni bir terror dalğaları gerçəkləşdirdi. Mən Fazil bəyə qarşı olan terroru, siyasi terroru Azərbaycan dövlətinə qarşı olan bir terror kimi təbii ki, dəyərləndirəm və kimlərsə deyə bilər ki, bu olmayıb, təbii ki, onu deyənlər Fars faşizminin dəhrimanına su tökənlərdir, onlarla bir yerdə olandır, onların havadarlarıdır. Bu bir gerçəklikdir. Fazil Mustafa olmasa da belə, Tehran Fars faşizmi hər gün Azərbaycana qarşı bir terrorun içərisindədir. Terrorçu təşkilatlar Azərbaycana qarşıdır, savaşır. Bugünə qədər Azərbaycanda onlayn yolundan 10 minə yaxın qum dini universitetin tələbəsi təhsil almaqdadır. Özünüz də bilirsiniz ki, mindən aşırı insanlar qumda ilə təhsil alıblar. Onların hamısı Azərbaycanda Fars faşizmin Xomeyniçilik nəzəriyyəsini təbliğ edib, Azərbaycan Cumhuriyyətində İranın bir əyalət strukturunu formalaşdırıb, sonuçda da İrana birləşdirmək siyasəti kimi qəbul etməlidir hər kəs. Və biz bunun artıq... Cahandar bəy, Fazil Mustafa kimi siz də sərt mövqeyizlə seçilirsiniz bu mövzuda. Ümumiyyətlə, siz də bir təhlükə indiyə qədər hiss etmişsiniz. Mən təhlükə hiss etsəydim, savaşa girməzdim. Mən nə baş verməsindən asılı olmayaraq və nə baş verəcəyindən asılı olmayaraq bu mücadilənin önündə müaqtada düşünmürəm. Aydın bəy. Bir sual da verim, Canan bəy. Baxın, bugün ölkə başçısı dediniz, rəisi ilə görüşür. Siz də bir siyasətçisiniz və təbii ki, sizin də öz planlarınız, ideyanız var dövlətçiliyi ilə bağlı. Bugünkü görüşdə sizcə hər iki tərəf nəyə razılaşmalıdır? Ümumiyyətlə, ölkə rəhbəri, cənab prezident hansı şərtlər, şərt deməyim, ümumiyyətlə, razılığa İranla gəlməlidir ki, bundan sonra bu cür terror planları və digər xoşa gəlməz hadisələr olmasın. Ümumiyyətlə, problemlərin kökündə sizcə nə dayanır ki, onlar ölkə rəhbərliyi səviyyəsində həll olunmalıdır? Mənə elə gəlir ki, bütün danışıqlardan öncə, anlaşmalardan öncə Tehran Fars faşizmi açıq-açığına bəyan eləməlidir ki, biz Azərbaycana qarşı işğalçılıq siyasətinin yanında yer almırıq. Azərbaycana qarşı İran tərəfdən olan ideoloji, siyasi, əsgəri baskılar tamamilə dayandırılır. Hüseyniyyun təşkilatının ləğv olunması haqqında bəyanat verməlidirlər. Hüseyniyyun təşkilatını quran vətəndaşı olub, İran adlanan Azərbaycanda yerləşən insanların hamısının Adanziyə qədər Azərbaycan dövlətinə təhvil verməlidirlər və bu addım atarlarsa, mən hesab edirəm ki, Azərbaycan və İran Fars faşizmi Molla qanadından olan danışıqlar növbəti mərhələdə davam edə bilər.
Təşəkkür edirəm cavaba görə. Canlar bəy, istəyərdim biraz da Rusiya-Ukrayna müharibəsi haqqında danışaq. Proqnozlar deyəsən bir qədər özünü doğrultmur. Təbii ki, Rusiya ilə bağlı olan proqnozlar. Biz ümumiyyətlə bütün mütəxəssislər düşünürdük ki, Rusiya getdikcə bu müharibə onu çöküşə aparar. Düzdür, çöküşə getmək müşahidə olunsa da hələ biz tam olaraq belə deyək, gözləntilər göz qabağına gəlmədi. Yəni Ukrayna daha çox məhvə doğru gedir, artıq köməklər də kəsilmək üzrədir və Rusiya da bir tərəfdən hücuma hazırlaşır. Sizin fikirləriniz maraqlıdır. Bundan sonraki hadisələr bizi hara aparır? Savaş başlayanda Batı analitikləri və siyasətçiləri açıqlama verirdilər ki, bu savaş uzun müddətli savaşdır. Bu deməkdir ki, proqnoz özünü doğruldur. Əksinə, proqnozu doğru düzgün dəyərləndirməyən qüvvələr bugün yanıldıqlarını hiss edirlər. Özəlliklə, Moskva 72 günə sahada Kiyevi ram edəcəkdi. Bütün Moskva pərəstlər 3 gün içərisində Ukrayna təslim olacağını deyirdilər. Artıq görürsünüz ki, 2022-ci ildəndir savaş, elə deyilmi? Bu yana davam eləyir. Fevral ayının 24-dündən düşündüyüm qədər. Bu savaş o Moskva anlayışından düşünən proqnoz verənlər də yanlışlığa yol verdilər. Eyni zamanda da NATO, Avropa Birliği, Amerika deyən bir çox öz düşüncələri olmayan güc mərkəzləri və onun fikir adamları da Ukraynanın tez bir zamanda qalib gələcəyini, Rusiyanın çökəcəyini bəyan edirdilər. Amma bu savaşı başlatdıran güclər öz proqnozlarında doğru çıxdılar və hələ də savaşı davam etdirirlər. Bugünkü savaş, mənə elə gəlir ki, hələ uzun müddətinə davam edəcək. Nə Moskva, nə də Ukrayna hələlik qalib gəlməyəcək. Bu savaşı bu istiqi yöndə davam etdirəcəklər, çünki bu savaşın yaranmasının ana niyyətləri hələ gerçəkləşməyib. Ana niyyətin gerçəkləşməsi hələlik üfüqdə yaxın zamanda olacağı görünmədiyinə görə də belə bir savaş davam edəcək. Mən belə hesab edirəm ki, bu savaşın sonucunda Avropa Birliyində ciddi çatlar yaranacaq. Fransa, Almaniya arasında ciddi bir qarşı durmanın olacağını mən hesablayıram. Və İngiltərə, Almaniya, təbii ki, bu ittifakda İngiltərə özəlliklə Almaniyanın yanında yer almağa çalışacaq. Nəticədə İngiltərə, Almaniya, Türkiyə ilə əməkdaşlığa üstünlük verəcəklər. Və beləklə, Rusiya barış meyilli Türkiyə dövlətinin də bu siyasətin içərisində ilk gündən doğru və düzgün mövqe sərgiləməsi Türkiyənin yeni bir siyasi mənzərənin yaranmasında aparıcılığı önə çıxacaq. Ukrayna Rusiya arasında savaşla deyil, anlaşma ilə barışıq siyasətinlə müharibəyə son qoyulacağını mən təsəvvür edirəm. Və belə bir durum yaranarsa, İngiltərə, Almaniya, Ukrayna, Türkiyənin iştirakı və daha çox Rusiya ilə də əməkdaşlıqla bağlı ortaq bir mövqe sərgiləyəcəklər ki, bu Amerika tərəfindən, Fransa tərəfindən və digər siyasətə qarşı olan digər güclərin hansı mövqeydə sərgiləməsi zaman məsələsidir. Mən hesab edirəm ki, dünyada yeni çox qütbülü yeni dünya düzənində yeni mənzərələrin bir şahidi olacaq ki, bugünə qədər daha çox güclü olanlar gücünü kayb edəcək, az güclü olanlar güclənəcək və bərabər güclü 4-5 mərkəzli bir rəqabət dünyada meydana çıxacaq ki, o rəqabətin də təbii ki, içərisində Azərbaycan və Türkiyə aparıcı rol oynayacaq. Canlar bəy, əgər siz deyən kimi Avropada bu qədər çöküşlər olarsa, yəni bir ölkələr bir-birinə münasibətlərində fərqli münasibətlər yaranarsa, onda hadisələrin digər tərəfində olan Rusiyanın bir qədər irəli getməsini yəni planlaşdırmaq olar da, yəni ki, necə fikrimi izah edim. Yəni Rusiyanın çöküşə getməyini biz elə də düşünməyək.
Yəni ağlımıza gətirə bilmərik. Əgər Fransa, Almaniya, İngiltərənin münasibətlərində bir çaxnaşma, bir fərqli yaranırsa, bu Rusiyanın gücündən xəbər verir. Sualımı ora gətirmək istəyirəm ki, əgər hadisələr bu cür davam edərsə, biz Cənubi Qafqazda yenidən Gürcüstan, Ermənistan, Azərbaycanın, Rusiyanın tərkibinə deməzdim, ümumiyyətlə onunla bir alyans formasında yeni bir təşkilatlanma gözləyə bilərik gələcəkdə. Mən Ukrayna, Rusiyanın daha çox zəifləməyəcəyinə yanaşı, eyni zamanda irəli getməyəcəyini də düşünənlərdənəm. Daha çox güc qazana bilməyəcək bir Rusiyadan biz danışırıq. Və Rusiyanın bugünkü dünya siyasətində yeri və rolu təbii ki, ileridə daha çox zəif olacaq. Geriyə baxanda təbii ki, daha bir yəni savaş dönəmindəki olandan daha uğurlu görünəcək. Amma bütün hallarda bu savaş barışıq və mas arxasında çözüldüyünə görə Rusiya öhdəçilik götürəcək və o öhdəçilik götürdüyü an Azərbaycan Rusiyanın yanında olan oturacaqlara deyil, oturacaqlarda deyil, qarşısında olan oturacaqlarda yer aldığına görə Azərbaycan bu savaşın taleyinin həll edici tərəflərindən biri olduğuna görə Azərbaycan hər hansı bir təhlükə gözləmir. Candar bəy, istəyərdim Zəngəzur dəhlizi haqqında da danışaq, elə Rusiyaya gəlib, mövzu Rusiyaya gəlib çatıbsa. Ümumiyyətlə bu dəhlizin açılması nə qədər real sayılsınız və əgər yenə dediyim kimi Ukrayna-Rusiya müharibəsinin gedişatı bu dəhlizin açılmasına təsir imkanı nə qədərdir? Bugünkü Erməni Haydut dövlətinin baş naziri Paşinyan elan edirsə ki, tarixdə erməni soyqırımı olmayıb. Bu Rusiyanın bir siyasət, Sovetlər Birliyinin bir siyasəti olub və bu siyasət Ermənistana uğurlu nəsə vəd etməyib, əksinə Türkiyə dövlətinin də düşmənçilik olunmasına gətirib çıxarıb ki, bunu da artıq görünür ki, Ermənistan Haydut dövləti belə bir soyqırım olmasından imtina etdiyini biz artıq görürük. Sınırlarımızı qəbul edən bir Ermənistanla görürük. Azərbaycan və Türkiyə ilə ortaq əməkdaşlıq etməyə hazır olan bir erməni yönətimini biz görürük. Və eyni zamanda bütün bu addımlar həm də Zəngəzur dəhlizinin açılışına bizi aparır. Yaxın zamanlarda mən hesab edirəm ki, Zəngəzur dəhlizi daha çox Naxçıvanla belə deyək, Azərbaycanın ana bugün torpaqlarıyla quru yolla birləşmə dövrünə biz qədəm qoyuruq, ona çox yaxınıq, aylar qalıb. Mən hesab edirəm ki, belə bir saziş, anlaşma Bakıda COP29 uluslararası toplantı keçirilənə qədər imzalanacaq. Belə bir xəbər də yayılmışdı ki, ola bilər ki, dəhliz İran tərəfdən keçsin. İran tərəfi bilirsiniz, körpülər tikilsə, yollar çəkilsə də bizimdir. Buna qədər Astara Rəşd dəmir yolu da bilirsiniz, gündəmdədir Azərbaycan. 150 milyon oraya hələ investisiya zamanında dair bu yolda çəkilməyir. Biz bu yolların da çəkilməsinə çox qayğılı yanaşırıq, çünki İran adlanan Azərbaycanda nə qədər yollar çəkilsə, o gələcəkdə bütün Azərbaycanın kommunikasiya yolları olacaq ki, onları biz indidən həll etməyimiz, gələcəkdə olacaq sorunları da indidən çözməyimiz kimi dəyərləndirilə bilər. Candar bəy, bu sualı ümumiyyətlə mənə maraqlı sizə vermək. Siz partiya sədrisiniz, bir siyasətçisiniz. Ümumiyyətlə, beynəlxalq səviyyədə hər hansı bir ölkənin tanınmış torpaqlarına belə iddia eləmək maraqlıdır. O fikirə necə gəlirsiniz? Ümumiyyətlə, realdırmı yəni bu sizin bu dedikləriniz gələcək üçün? Biz heç bir dövlətin torpaqlarına iddia eləmirik. Hazır ki, yəni beynəlxalq qanunla qəbul olunur. Cumhuriyyəti İranın dağılmağını da istəmir, biz də istəmirik. Biz heç düşünürük ki, bir ovuc fars faşist çətəsi bir şah qanadı olsun, istəyir mücahidləri qanadı olsun, istəyir molla qanadı olsun. O İranın nüfuzunun %10-u deyil. Belə bir güc İran adlanan Azərbaycanda
siyasi hakimiyyəti uğurlayıb ələ keçirib. Xalq öz hakimiyyətini qurmalıdır. Xalq öz hakimiyyətini də quranda o Azərbaycan yenidən Azərbaycan olacaq. Yəni əslində İran bu gün Azərbaycandır, rəngi İrandır, fars-faşist rəngindədir. Sadəcə olaraq oradakı xalq o İran adlanan coğrafiyanın siyasi mənzərəsini özləri müəyyənləşdirəndə biz oradan bir yeni bir Azərbaycanın 70 milyon 60 milyon arasında bir nüfuzun qurduğu yeni bir dövləti görəcək. Həmin dövlət də bizlə birbaşa birləşmək və birgə olmaq uğrunda mübarizələrini və qərarlarını sərgiləyəcəklər ki, biz onu hazırlaşırıq. Candar bəy, bu mövzunun davamını da gətirmək istəyirəm. Bu gün ölkə rəhbərləri çox güman ki, bu mövzunu da müzakirə edirlər ki, bəs Azərbaycanda partiya sədrləri tanınmış şəxslər bu cür sərt formada İranla bağlı açıqlamalar verir. Yəni demək istəyirəm, bu mövzu yəqin ki, müzakirə olunur. Sualım nədir? Sualım ondadır ki, sizcə ölkə başçısının gələcək planlarına daxildir mi bütün Azərbaycan? Yəni necə ki, biz Qarabağı qaytardıq, eyni zamanda sizin dediyiniz kimi Cənubi Azərbaycan soydaşlarımız. Hazırki planlara daxil olunmağı sizcə realdır, yoxsa hələ çox zamana ehtiyac var? İranın mövcud faşist hakimiyyəti Azərbaycanın dövlətinə qarşı işğalçılıq siyasətini rəsmən imtina etdiyini və söylədiyim kimi orada olan Azərbaycana qarşı fəaliyyət göstərən bütün qüvvələri zərərsizləşdirdikdə biz İran adlanan faşizmin səmim olduğuna inanacaq və belə bir durumda mən sizə istəyirsiniz buradan bəyan edim ki fars faşizmi Azərbaycana, qonşu dövlətlərə, Türkiyəyə qarşı siyasətində səmim olacaqsa, uluslar arası hüquqa hörmətlə yanaşacaq, qonşuluq münasibətlərinə keçəcəksə və eyni zamanda İran adlanan siyasi bir coğrafiyada xalqların haqq və hüquqlarına saygı nümayiş etdirəcəksə, biz bu başdan elan edirik ki, biz Bakı şəhərində Tehran fars faşizmin əleyhinə hansısa bir siyasi fəaliyyətdə bulunmayacaq. Əgər biz fars faşizminlə ilk bu addımı gözləyirik. O orada olan 70 milyona yaxın türkün milli haqlarını tanımalıdır. Və eyni zamanda qonşu Azərbaycan və Türkiyə qonşuluq münasibətlərində səmimi olduğunu terrorçu güclərin yanında deyil, qonşu dövlətlərin milli və dövlət maraqlarına hörmətlə yanaşdığını sərgiləməlidir ki, siz deyən siyasət tamamilə baş versin və verməsin. Azərbaycanın dövlət və siyasətində bütöv Azərbaycan uğrunda mübarizə yoxdur. Sadəcə Tehran fars faşizmin əməlləri puç olandan sonra bölgədə baş verəcək dəyişkənliklərə hazırlaşma planı var. Candar bəy, istər qardaş Türkiyənin, istər Azərbaycanın xarici siyasəti təxminən uyğun şəkildə inkişaf edir. Necə düşünmək olar? Bu Türkiyə ümumiyyətlə dövlətinin Azərbaycana münasibətidir, yoxsa Ərdoğanın rəhbərliyi etdiyi bir hökumətin münasibətidir? Çünki niyə başqa partiyalar da Türkiyədə bilirik ki, çox aktiv bir hakimiyyətə gəlmək üçün və yeri gəlmişkən onu da soruşmaq istəyirəm. Siz bir partiya sədri olaraq Türkiyənin müxalifət liderlərinin hər hansı bir görüşünüz, ümumiyyətlə bir planlamanız, bir gələcək haqda danışıqlarınız olurmu? Bilirsiniz ki, Türkiyə, Azərbaycan eyni xalqdır, eyni millətdir, eyni mədəniyyətin, məfkürənin daşıyıcılarıdır. Əslində, xalq istədiyi olsaydı, 92-93-cü ildə Azərbaycanla Türkiyə arasında daha böyük anlaşmalar olardı. Qarabağ savaşı da bu qədər uzun sürməzdi. Bu, ona xəbər verdi ki, Türkiyənin hakimi, elitası, bu siyasi hakimiyyətdə olan güclər, siyasi partiyalar xalqın iradəsinə o qədər də yaxın olmadıqlarına görə bu olaylar baş vermədi. Amma zaman zaman xalq iradəsini qəsb edən, ona qarşı duran siyasi hakimiyyətin içərisində baş verən dəyişkənliklər müsbət mənada Azərbaycan və Türkiyə toplumunun, millətinin, xalqının, eyni millətin bir məfkürəsi tələb etdi. Siyasi hakimiyyətlər arasında da bu cürə ortaq bir məfkürə formalaşdı. Dövlət başçıları səviyyəsində də Qarabağ sorunun belə çözülməsində NATO üyəsi olan bir Türkiyə
bütün kurallarına qarşı duraraq dövlətin milli maraqlarının və dövlət maraqlarının yanında durub Azərbaycana tam mənada dəstək verdi və bu gün də Azərbaycanla bu yolda türk dövlətlərinin birliyi uğrunda mübarizədədir. Biz bunu xalqın iradəsi kimi dəyərləndiririk və eyni zamanda dövlət başçılarının bu iradəni gerçəkləşməsində də 30 il gecikdiklərini də düşünürük və doğrusu da budur. Bu baxımdan da daha çox işlər görülməlidir, yaxınlıq daha çox olmalıdır və bugün Türkiyədə və Azərbaycanda mən hesab edirəm ki, bütün siyasi güclər məhz özlərinin geopolitik və uluslararası siyasətlərində bu məfkürəyə dayanacaq siyasət yürütməlidirlər. Bu siyasəti yürütməyə hazır olan bütün siyasi qüvvələrin də həm Azərbaycanda və həm də Türkiyədə tanınmasına, onların iş birliyinin də gerçəkləşməsinə böyük ehtiyac var. Dövlət başçıları da mən də hesab edirəm ki, və dövlət özəlliklə həm Azərbaycanda və həm də Türkiyədə elə bir siyasi yapılanmanın baş verməsinə çalışmalıdırlar ki, məhz bu məfkürədə olan siyasi partiyalar daha çox olsunlar və bu məfkürədə olan partiyalar Azərbaycanda və Türkiyədə bir-birini tanıya bilsinlər. Bu baxımdan da mən bilirsiniz ki, adınla da bəllidir, Turan məfkürəsinə yaxın olan, onun uğrunda mübarizə aparan bütün partiyalarla, siyasi qüvvələrlə bizim ilişkilərimiz var və hesab edirik ki, bu ilişkilər daha da dərinləşməlidir. Bu məfkürənin daşıyıcısı olan siyasi qüvvələrində də bir həmrəylik, bir birlik və bir ittifaq formalaşmalıdır. Təşəkkür edirəm. Vaxt ayırdınız, suallarımızı cavablandırdınız. Dostlar, bir daha diqqətinizi çatdıraq. Bugün bizim qonağımız Cahandar Bayıllı idi, Turan Partiyasının başqanı. Onunla ölkədə, regionda və dünyada baş verən hadisələri müzakirə etdik. Təşəkkür edirik. Videonu bəyənib paylaşmağı unutmayın.